Bakıda oktyabrın 25-26-sında keçirilməsi planlaşdırılan qoşulmama hərəkatına üzv ölkələrin dövlət və hökumət başçılarının 18-ci zirvə görüşü 1989-cu ildə Yugoslaviyada keçirilmiş Belqrad samitindən sonra Avropada təşkil olunacaq ilk zirvə görüşü kimi tarixə düşəcək. 120 dövlətin bir araya gəldiyi qoşulmama hərəkatı Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasından sonra dünya dövlətlərinin təmsil olunduğu ən böyük siyasi təsisatdır. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev CBC-yə müsahibəsində bildirib ki, qoşulmama hərəkatına üzv ölkələrin dövlət və hökumət başçılarının 18-ci zirvə görüşünün Azərbaycanda keçirilməsi bu təşkilatın inkişafına öz töhfəsini verəcək. Azərbaycan Respublikası 2011-ci ildən bu təsisatə qoşulmuşdur və ötən müddət ərzində də üzv dövlətlərin etimadını və dəstəyini qazanmışdır. Ona görə də düşünürük ki, Azərbaycanın bu tədbirə ev sahibliyi etməsi təşkilatın, bu təsisatın özünün daha da inkişafına və beynəlxalq münasibətlərdə və beynəlxalq təhlükəsizliyinin təmin olunması prosesində rolunun güclənməsinə öz töhfəsini verəcəkdir.